Yeni mövsüm üçün hazırlıqlarını davam etdirən Beşiktaş klubunda daha bir ayrılıq baş tutub. Qaraqartalılar əsas heyət oyuncularından Cenk Tosunla vidalaşıb. 33 yaşlı hücumçuya göstərdiyi xidmətlərə görə təşəkkür edən klub ona gələcək karyerasında uğurlar arzulayıb. Qeyd edək ki, Tosunun yeni komandası artıq məlumdur. Təcrübəli oyunçu karyerasını Fənərbaxçıda davam etdirəcək. Xatırladaq ki, Cenk 2022-ci ildən Beşiktaşın formasını geyinirdi. Bu müddət ərzində 81 maçda 29 gol vuran forward həm də 16 asistlə yadda qalıb. Daha əvvəl 2014-2018-ci illərdə, eləcə də 2021-ci ildə Ağqaraların şərəfini qoruyan futbolçu klubla 3 dəfə Türkiyə çempionu olmaqla yanaşı, 2 dəfə ölkə kubokunda qalib gəlib. 2017-ci ildə Türkiyədə ilin futbolçusu seçilən Tosun uzun illər yığmada da top qovub. Ayıldızlıların heyətində 53 görüş keçirən Cenk 21 qolun müəllifidir.